Salam əziz xanımlar, kanalıma və mətbəxmə xoş gəldiniz. Bu gün sizlerle görünüşü çox gözəl, dadı çox ləzzətli olan limon soslu kek hazırlayacağam. Gəlin başlayaq hazırlamağa. Əvvəlcə qabımıza 3 ədəd yumurta əlavə edirəm. 1 stəkan şəkər tozu əlavə edirəm. Yaxşılıqca çalıram. qarışdırdığım və qaşımın üzərinə bir stəkan süd əlavə edirəm. Yarım stəkan bitki yağı əlavə edirəm. Bir ədəd limonun suyunu sıxmışam onu əlavə edirəm. Və bir ədəd limonun qabığıdır. Rəndədən keçirmişəm, əlavə edirəm ora. Yenidən çıradı. aldım bucu. İndi isə 2 e, stəkan undu ələmişəm qaba. İçərinə bir ədəd qabartma tozu. Onu da deyirik. Əsas qarışma əlavə edirəm. Yenə çalıram. hazırdır. Bu gün xəmir alındı. Qatlığı büyrdürdüm. Mən belə bir qab götürmüşəm. Xəmirimizi qabın içərisinə əlavə edirəm. <tuh> Sonra xəmirimizi 180 dərəcədə 30-35 dəqiqə bişirməyə verəcəm. Əzxanlarımız kökümüz hazırdır. Mən bir ədəd limon suyu sıxmaşam. İçərinə 3 xörək qaşığı şəkər pudrası əlavə edirəm. qarışdırım yaxşıca, sos halı qoyaram. Limonlu sousumuz hazırdır. Bucə, indi isə çəkimizin üzərinə tökəcəyəm. kekimizin üzərinə şəkər pudrası əridim. Limondan bucur, bir dənə limonu qabığını soymuşam. Bucur sonra küf fason dekor hazırladım. Çox asanlı hazırlanması. Kekimizin üzərinə qoyuram. Limon soslu kekimiz hazırdır. Çox gözəl görünür, dadı da çox gözəldir. Əgər bəyəndinizsə, kanalıma abunə olaraq, ə, like ataraq mənə dəstək olmağı unutmayın. Yeni videolarda görüşərik.